Salam. Dünya səhiyyəsində geniş yayılmış sosial layihə icbari tibbi siğorta. Əhalinin sağlamlığının qorunması sayəsində əhali üçün əlverişli şərtlər, tibb müəssisələrinin fəaliyyətini icbari tibbi siğorta sisteminin tələblərinə uyğunlaşdırılması əsas məqsəddir. Tibb müəssisələrində tibbi xidmətlərin keyfiyyətinin müasir tələblərə uyğunlaşdırılmasının vacibliyi nəzərə alınaraq bu layihə artıq Azərbaycanda da icra olunur. Təbibin əsas vəzifəsi icbari tibbi siğortanın tətbiqi ilə əlaqədar tibb məsələlərini idarə edilməsini və bu sahədə nəzarət haqqında danışacağıq. Qonağım stasionar tibbi xidmətinin təşkili şöbəsinin müdürü Kəmalə xanım Ağayevadır. Kəmalə xanım, xoş gəlmisiniz. Xoş gəldik. Mən istəyərdim ki, ilk öncə icbari tibbi siğorta deyəndə qeyd etdiyim kimi təbibin əsas fəaliyyəti. Mən istəyərdim ki, bax bu haqqda danışaq. Bildiyimiz kimi hamıya məlumdur ki, icbari tibbi siğorta Respublika ərazisi üzrə ilk dəfə pilot layihə olaraq 2017-ci ildə Mingəçevir və Yevlax rayonlarında yaradılmışdır, tətbiq olunmağa başlamışdır və bundan sonra 2018-ci il dekabr ayının 20-sində Azərbaycan Respublikası Prezidentinin 814 nömrəli fərmanına əsasən Azərbaycan Respublikasında icbari tibbi siğortanın təmin edilməsi tədbirləri haqqında bir qərar imzalanmış, fərman imzalanmış və bu fərmana görə icbari tibbi siğorta dövlət agentliyinin nəzdində tibbi ərazi bölmələrini idarə etmə birliyi, yəni təbib publik hüquqi şəxs yaradılmışdır. Yəni 2017-ci ildən başlayan icbari siğorta 2018-ci ildə Ağdaş regionunda bura rayonu da əlavə olunmuşdur. Artıq 2019-cu ildən təbibin də yaradılması ilə əlaqədar bu artıq 20-yə yaxın rayonlarımızda tətbiq olunmağa başlamışdır. Lakin 2020-ci ildə icbari siğortanın rayonlar, regionlar üzrə mərhələli surətdə həyata keçirilməsi bu fərmanda öz əksini tapsa da, onu reallaşdırmaq, həyata keçirmək qeyri-mümkün oldu. Yəni bilirik ki, bütün ölkəni bürüyən pandemiya şəraitində, yəni pandemiya öz təsirini bizim Respublikaya da göstərdi deyə bunu reallaşdırmaq qeyri-mümkün oldu. Yeganə 20 regionda, şimal regionda bu tətbiq olundu. Ona görə də bu ilin, yəni 2021-ci ilin artıq yanvar ayının birindən isə yeni qalmış, yerdə qalmış digər 30 regionumuzda da icbari siğorta artıq 5 gündür tətbiq olunmağa başlamışdır və 3-cü mərhələ isə tətbiq olunacaq bu Bakı, Sumqayıt və Abşeron rayonlarında. Bu da bu ilin, cari ilin aprel ayından tətbiq olunacaqdır. Ümumiyyətlə, icbari tibbi siğortanın tətbiqində təbibin əsas rolu nədən ibarətdir? Bəli, bu haqda danışaq. Və icbari tibbi siğortanın tətbiqi nə verir bizim əhalimizə? Bu əhalinin sağlamlığının qorunması, əhaliyə tibbi xidmətin əl çatan olmasını etməkdir və təbibin də bu işdə rolu, təbibin səlahiyyətində, tabeliyində olan dövlət səhiyyə müəssisələrinə əvvəl aid olan tibb müəssisələrində tibbi xidmətin təşkil olunması, tibbi xidmətin, göstəriləcək tibbi xidmətin keyfiyyətinin yaxşılaşdırılmasını həyata keçirmək, bu istiqamətdə işləri qurmaq və tabeliyində olan tibb müəssisələrin fəaliyyətinə nəzarəti həyata keçirməkdən ibarətdir. Qeyd elədiyimiz kimi, tibbi siğorta əhaliyə nə verəcək? Əhaliyə tibbi xidmətin əl çatanlığını təmin edəcək. Bu nə deməkdir? Yəni, tibbi xidmət istər mərkəzdə, istər regionlarda, hətta ən uçqar bir yerdə belə eyni dərəcədə təşkil olunacaqdır və əhaliyə ilə təmin olunacaqdır. Bu icbari siğorta çərçivəsində tibbi xidmət dedikdə bunlara nə aiddir? Yəni, bu icbari tibbi siğortanın xüsusi, yəni əsas baza zərfi var. O zərfdə də həmin bu tibbi müayinələr və müalicələr öz əksini tapmışdır və bu müayinə xidmətlərinə ilkin tibbi və təxirə salınmaz yardım, məsəl üçün bu sahədə 6 növ tibbi xidmət göstəriləcək, ilkin tibbi xidmət, bura ASM-lər, ailə sağlamlıq mərkəzləri, hansı ki, burada fəaliyyət göstərəcək ailə həkimləri və
tibbi, hər hansı bir tibbi xidmət almaq üçün əhali birinci növbədə həmin ailə həkimlərinə müraciət eləyəcəkdir. Burada 18 növ tibbi xidmət göstəriləcək. Ondan sonra əgər ambulator müayinəyə, müalicəyə ehtiyacı varsa, yəni ASM-lərin nəzdində və yaxud da ki, Respublika Mərkəzi Xəstəxanalarının yəni, nəzdində olan poliklinikalara müraciət eləyərək ambulator, poliklinik, yəni müayinə və müalicə alacaqlar bunlar. Və eyni zamanda stasionar tibbi xidmət, burada müayinə və müalicə 577 növ, yəni müayinə və müalicə aparılacaqdır. Və eyni zamanda bu vaxta qədər əhalinin bəzi təbəqəsinə əl çatmaz olan bir sıra müayinə diaqnostik prosedurlar, bura ultrasəs müayinəsi, rentgenografiya, kompüter tomografiya, magnet rezonans müayinəsi, angiografiya müayinələri və s. bunları sadalamaq olar. Bu müayinələr əhaliyə əl çatın olacaq. Bundan başqa, yeni də qeyd etdiyim kimi müayinələr çərçivəsində baxanda fizioterapevtik müayinələr, məsələn 23 növə yaxın fizioterapevtik prosedurlar icra olunacaq reabilitasiya dövründə, məsələn sağlamlığını itirmiş şəxslərə əvvəlki əmək fəaliyyətinə qayıtmaq üçün bu bir növ yanaşı köməkçi müalicə tədbirləridir. Eyni zamanda qapalı və açıq ürək əməliyyatları kimi, məsələn bir qisim əhaliyə bugünkü günə qədər əl çatmaz görsənən müalicə növləri də icbari tibbi sığorta çərçivəsi daxilində əl çatan və yüksək keyfiyyətlə həmin əhaliyə də göstəriləcəkdir. Baxın, icbari sığortanın tətbiqinin önəmləri və əsas müsbət tərəfləri bundan ibarətdir. Dərman vasitələrinə də istərdim toxunaq. Yəni, dərman vasitələri də aiddir. Dərman vasitələri təəssüf ki, bugünkü gündə ancaq xüsusi, yəni Səhiyyə Nazirliyi çərçivəsində xüsusi dövlət proqramları mövcuddur. Bəli. Həmin o dövlət proqramlarına daxil olan xəstəliklər üzrə və xüsusi imtiyazlı qruplara daxil olan xəstələrə bizim respublikada dərman maddələri pulsuz verilir. Yəni, onlar bu dərmanlarla pulsuz təmin olunurlar. Amma bugünkü gündə bizim regionlarda tətbiq elədiyimiz icbari sığorta çərçivəsində ancaq müayinələr, məsələn, bayaq qeyd elədiyim, sadaladığım müayinələr çərçivəsində 677 laborator müayinə təsəvvür edin. Bu özü də böyük göstəricidir. Bunlar əl çatan olacaq. Təəssüf ki, bugünkü gündə yəni dövlət praktikasında olan dərmanların da sığorta çərçivəsində pulsuz verilməsi mümkün deyildir. Aydın. O gələcəyinə, amma o da sığorta çərçivəsində daxil olunacaqdır. Bəs ilkin təcili təxirə salınmaz yardım? Bunu da istərdim toxunmaq. İlkin təcili təxirə salınmaz yardım bu, yəni təcili hallarda, ekstrenli hallarda müraciət eləyən şəxslərə tətbiq olunacaqdır. Bu da tam ödənişsiz halda bütün müraciət eləyən şəxslərə əgər həqiqətən də bu acil bir müdaxilə tələb edirsə, o hallarda vətəndaşlara, müraciət edən vətəndaşlara göstəriləcəkdir bu müalicə növləri. Bir də Kəmalə xanım, mən bir sualı verirəm. Bilirəm ki, bizi izləyənlər üçün bu çox maraqlı bir sual olacaq. Yalnız dövlət xəstəxanalarına aiddir bu sadaladıqlarınız, düzdür, özəl xəstəxanalara aid deyil. Xeyr, mən bayaq da qeyd elədim, yəni təbibin tabiçiliyində əvvəl yəni ki, dövlət səhiyyəsinə aid olan yəni, dövlət müəssisələri keçmişdir təbibin tabiçiliyinə və icbari tibbi sığortada və məhz bu müəssisələrdə tətbiq olunur. O siz qeyd elədiniz özəllər, onlar özəl şirkətlərin, o özəl sığortaları ilə işləyən müəssisələrdir, yəni onlara bu heç cürə aid olmaz. Aha, biraz da texniki baza haqqında istəyərdim danışaq. Texniki baza deyəndə bəli, bu bugünkü gündə ən mühüm ümdə duran bir məsələdir. Çünki biz bəlkə qeyd elədiyimiz kimi bütün ən ucqar yerlərdə belə əgər biz göstərilən tibbi xidmətin yüksək keyfiyyətinə nail olmaq istəyiriksə və bu icbari sığorta çərçivəsində olan bütün müayinələri hər yerdə eyni səviyyədə icra etməyə çalışırıqsa, burada maddi texniki baza, tibbi ləvazimatlar, tibbi avadanlıqların təchizli məsələlərdə bu da önəmli məsələdir və təbibin də bugünkü qarşısında duran əsas məsələ mövcud maliyyə şərtləri əsasında həmin o mövcud maliyyə məsələlərini yeni iqtisadi əsaslarla qurmaq və bunun da yəni əl çatanlığını təmin etməkdən ibarətdir.
Aha, bir de mən bir sual vermək istəyirəm. Bilirəm ki, düzdür, yəni sırf siz təbib tərəfindən danışırsınız. Təbii ki, bu sahədə də müəyyən bir suallar yaranılır ki, bununla bağlı da öz əməkdaşlar var ki, hansı ki onlar bununla bağlı danışmalıdır. Yaşla bağlı istərdim danışım, yaş faktorları ilə bağlı. Yaş faktorları deyəndə, yəni bunlar yaş faktorları burada icbari sığortanın öz mərhələlərində həyata keçiriləcəkdir. Bu əsas önəmli deyil. Burada sadəcə olaraq təhsil alan tələbələrdir, hamilə qadınlardır. Bu da dövlət büdcəsi hesabına onların icbari sığortası və yaxud işləməyənlərdir, sosial təminat alan şəxslərdir. Bu da dövlət tərəfindən onların da sığorta xərcləri ödəniləcəkdir. Bir də Kəmayə xan bir sual vermək istəyirəm. Biz qeyd elədik ki, ilk pilot layihə olanda 2 rayonda ya 3 rayonda tətbiq olunmuşdur. 2 sonradan da Ağdaşda, aha, bəli 3 rayonda. Amma hazırda 30... Bəli, 2019-cu ildə keçən il 20 rayon cəlb olunmuşdur icbari sığortaya, bu il isə 30 rayon və bu da faiz hesabına deyəndə, məsəl üçün, keçən il əgər tətbiq olunan icbari sığorta regionlarımızı həmin o 20 rayonu götürsək, əhalinin 23,8%-ni əhatə edirdirsə, artıq bu il 30 rayonda əlavə olunmaqla bu əhalinin 68%-ni əhatə edəcəkdir. Yerdə qalan 32%-i isə qeyd elədiyim kimi Bakı aprel ayına, Bakı, Sumqayıt, Abşeron rayonları əlavə olunduqda, yəni bütün əhalimizə sığorta çərçivəsi daxilində bu müayinələr, tibbi xidmət əlçatan olacaq, yüksək keyfiyyətdə göstəriləcəkdir. Bir də hansı rayonlarda ki, hazırda icra olunur tibbi sığorta? Həmin rayonda insanlar bəzi müayinələr üçün Bakıya gələ bilirlərmi? Yoxsa elə olduqları rayonlarda müayinədən keçməlidirlər? Bu yenə də icbari sığorta çərçivəsi daxilində tənzimlənəcək. Bəli, icbari sığortanın o bayaq dediyimiz özəl xəstəxanalara vurğuladıq, qeyd elədik ki, yəni elə müayinələr, müalicələr var ki, dövlət müəssisələrində icra olunmayan prosedurlardır. Belə olan halda icbari tibbi sığorta üzrə dövlət agentliyinin müəyyən qisim müəssisələrlə müqavilələri vardır. Həmin müqaviləyə əsasən də vətəndaşlar bəli yönləndiriləcəklər, lazımı olan yenə də müayinə və müalicələrini əldə etmiş olacaqlar. Əslində biz bilirik ki, icbari tibbi sığorta layihəsi, yəni dünyada geniş yayılmış bir sosial layihədir. Və burada təbii ki, insanların xeyrinə işləyən güzəştlər, onlar üçün tətbiq olunan çox böyük üstünlüklər var. Bəli. Biz, misal üçün, indi pandemiya dövründə yəni keçirik və daha bu işə qol qoyuruq ki, yəni artıq aprel ayından Bakıda da fəaliyyət göstərəcək, icra olunacaq bütün bu layihələr. Sizcə biz zamanında mı edirik? Yəni biz hər zaman xarici ölkələrə gedəndə sığorta məsələlərini eşidirdik. Amma baxırdıq ki, hələ ki Azərbaycanda tətbiq olunmamışdı. Yəni bizdə bunun biraz gecikməsi mi deyim, ya bəlkə də vaxtında olub, yəni nə ilə bağlı idi? Mən bilirəm, bu çox böyük bir sistemdir. Hansı ölkələr ki, tibbi sığorta sistemində işləyir, onlar da bura bir gündə, bir ayda, bəli, bir ildə gəlməyiblər. Bəli. Təbii ki, illər tələb olunubdur. Mən amma sırf və qeyd etmək istəyirəm ki, bizim danışdığımız icbari tibbi sığorta sırf Azərbaycan vətəndaşlarına aiddir. Bəli. Yəni bizim ölkə vətəndaşlarına aiddir. Mən bu sualınızı bu cür cavablandırardım ki, yəni bugünkü gündə səhiyyəmizin səviyyəsi, yəni ona görə də çalışmaq lazımdır ki, dünya standartlarına uyğun, məsəl üçün, bu işdə həm təbibin tabeliyində olan tibb müəssisələrinin quruluşu, strukturu, yəni böyük bir layihə planları, planlar işlənib, hazırlanıb, layihələr. Bu səviyyələri qaldırmaq, məsəl üçün, tibbi ərazi bölmələrində, regionlarda, məsəl üçün, tibbi ərazi vahidləri yaratmaq, hansı ki, ayrı-ayrı regional, məsəl üçün, mərkəzi xəstəxanalar, rayon mərkəzi xəstəxanalar regionlara yönləndirəcəklər. Artıq regionlarda icra oluna bilməyən müayinə və müalicə üçün isə artıq daha yüksək səviyyəli tibb müəssisələrinə, məsəl üçün Bakıya, Sumqayıta xəstələr yönləndiriləcəkdir. Yenə də dedim ki, bu artıq dünya standartlarına uyğun olaraq tibb müəssisələrimizin strukturu qurulacaq. Bura birinci, ikinci, üçüncü səviyyəli tibb müəssisələri, eyni zamanda bu səviyyəli tibb müəssisələrinin özlərinin AB kateqoriyası. Bu nədir, aydın olsun deyə vurğulayım. Burada əhaliyə göstəriləcək tibbi xidmətin səviyyəsindən söhbət gedir. Yəni, hansı müayinə prosedurları, hansı müalicə prosedurları, məsəl üçün, üçüncü səviyyə tibb müəssisəsi deyəndə, burada artıq hər cür
tibbi xidmət göstərilən multidisiplinar, yəni bütün şöbələri olan, istər terapevtik, poliklinik, cərrahi, cərrahiyənin dar sahə ixtisas mütəxəssisləri olan, yəni bütün növ xidmətlər əl çatan olan tibb müəssisələrindən söhbət gedir. Yəni bu tibb müəssisələri də bugünkü gündə mövcud olan şəraitlə yaratmaq biraz çətinlik tələb edir, çətinlik qarşısında qoyur bizləri deyə. Bunun üçün müəyyən bir zaman lazımdır. Hələ araya pandemiyada. Amma biz çalışırıq ki, yəni özünüz şahidsiniz, həm pandemiya, həm respublikamızın üzərini alan, səmamızı çirkləndirən o qara buludlar. Bugünkü günə çox-çox minnətdarıq biz dövlət, Azərbaycan Respublikasının prezidenti, Ali Baş Komandanımız başda olmaqla bizim şanlı ordumuza, milli ordumuza, yəni onların böyük şücaəti nəticəsində əldə etdiyimiz qələbələr, şəhidlərimiz ruhu qarşısında baş əyirik, şəhid ailələrinə dərin hüzünlə baş sağlığı veririk. Yəni onların bu işdə zəhməti çox danılmazdır. Amma biz də təbib olaraq, bizim də bu işdə zərrə qədər də olsa köməkliyimiz varsa da, biz çox xoşbəxtik və həqiqətən də Müdafiə Nazirliyi tərəfindən bizim rəhbər heyət, başda Ramin müəllim olmaqla idarə heyəti üzvlərinin də bir qismi, yəni fərmanlarla, müxtəlif fərmanlarla, ordenlərlə təltif olunmuşdur. Bunun arxasında, bu işlərin arxasında çox çətin işlər durur. Əlbəttə. Çox gecəli, gündüzü, yəni yuxusuz, bilinməyən gecələr durur, yuxusu olmayan gecələr durur ki, yəni ani olaraq biz yeni yaranmış bir struktur olsaq da, o tibbi xidməti təşkil etmək, yenə də cəbhə boyu, yenə də səviyyələrə uyğun olaraq, müəyyən regional xəstəxanalara və o prosedurlar, o cərrahə əməliyyatlar icra olunmayanda artıq mərkəzə yönləndirilməsi. Yəni bu işlərin hamısının təşkilində təbibin zəhməti danılmazdır. Eyni zamanda da pandemiya xəstəxanalarının bugünkü gündə 50-dən çox təbib pandemiya xəstəxanalarını yaradıb, təchiz edib, yəni modul tipli xəstəxanalar dövlət rəhbərliyinin idarəçiliyi ilə, onun göstərişi ilə yaradılmışdır. Bunların təchizatı, istər avadanlıq baxımından, istər tibbi sərfiyyatlar, dərman baxımından, istər kadr baxımından, bugünkü gündə respublikamızda çox ciddi kadr çatışmamazlığı var. Xüsusən də o kadrların əksəriyyəti pandemiya müəssisələrinə cəlb etmək biraz müşkül, çətinlik törədir qarşımızda. Üstəlik pandemiya görə itirdiyimiz həkimlərimiz də yəni bugünkü gündə çox ürək ağrısı ilə qeyd etmək istəyirəm ki, bəli, yəni tibb heyəti, istər kiçik tibb işçiləri, istər həkimlərimiz, istər professorlarımızı biz itirmişik bu pandemiya ilə əlaqədar. Bu da çox üzücü bir haldır, amma qaçılmazdır, çünki bu bütün dünyanı alan bir fəlakətdir. Yəni bu tibb iş bütün əhali arasında olduğu kimi ölüm faizi tibb işçilər arasında da var. Yəni bunlara baxmayaraq çalışırıq ki, öhdəmizə düşən vəzifələrin üzərindən layiqincə gələk, layiqincə həyata yetirək. Yəni o dərmanların təchizatı, o bütün dünya protokollarına uyğun olaraq COVID-19-un müalicəsində istifadə olunan istər antiviral dərmanlar, istər ağırlaşmalar zamanı istifadə olunan antibiotiklər, bunların hamısının respublikaya gətirilməsi, pandemiya dövlətlərinin bunlarla təmin olunmasında təbibin də çox böyük rolu var. Əlbəttə. Və bugünkü gündə təbibin əsas rolu eyni zamanda pandemiya xəstəxanalarında müalicənin, stasionar müalicənin təşkilindən ibarətdir. Biz elə demək olar ki, mart ayından bu tərəfə, bu studiyada təbibin demək olar ki, bütün yəni belə deyək də 70-80% nümayəndələri ilə tanış olduq məsələ pandemiya mövzusuna görə. Təbii ki, bu icbari tibbi sığorta sosial layihəsi də elə qərara alınan gündən, qüvvəyə minən gündən olduğu sürəti ilə, axarı ilə davam edir. Sadəcə olaraq siz dediyiniz kimi araya əgər pandemiya, dünyavi bir savaş, pandemiya savaşı girərsə və üstəlik bizim zəfərlə bitən vətən müharibəmiz, təbii ki bu sosial layihələrin gedişatında biraz ləngimələr olur. Amma yaxşı ki artıq
Görün nə qədər üstünlüyü var. Artıq Azərbaycanın 30 yəni rayonunda bu fəaliyyət göstərilir, icra olunur və artıq aprel ayından Bakıda, Sumqayıtda bunlar çox böyük, yəni respublikamızın paytaxtı şəhərləri. Bəli. Tibbi sığortaya keçəcək. Eyni zamanda onu da vurğulayım ki, yəni mövzumuz elə pandemi ilə əlaqədar oldu. Bu yaxınlarda ölkəmizə yenə də təbibin xətti ilə peyvəndlərin gətirilməsi, vaksinlərin gətirilməsi planlaşdırılır. Ümid edirik ki, çox böyük ümid edirik ki, necə dünya tibb işçiləri buna inanırlar. Yəni vaksin peyvəndləşmə proseslərinin davamlı sürətdə aparılması nəticəsində populyasyon bir immunitet yaranacaq və eyni zamanda əhalinin görürsünüz yoluxma sayında artması, bu da artıq təbii immunitetin yaranması. Yəni çox az bir müddətə, yəni 3-4 aya inşallah bu pandemiyanı da sonlayarıq və öz işlərimizə, normal işlərimizə qayıdaraq və daha yüksək keyfiyyətlə həyata keçirməsinə nail olarıq. İnşallah. Uğurlar arzu edirəm sizə. Kamal xanım, çox sağ olun. Və qeyd edim ki, biz bugün icbari tibbi sığorta haqqında danışırdıq. Hansı ki, bu çox böyük sosial bir layihədir, dünyavi layihədir və artıq Azərbaycanda da yüksək səviyyədə icra olunur. Aprel aylarında Bakı şəhərində də icra olunacaq, eyni zamanda Sumqayıtda, yəni bir neçə böyük şəhərlərdə və qeyd edim ki, bütün bunlarla bağlı stasionar tibbi xidmətinin təşkili şöbəsinin müdürü Kəmalə xanım Ağayeva ilə söhbət etdik. Təşəkkür edirəm, diqqətiniz realda olsun.